Rusiyada nəqd pul bazarında doların dəyəri yeni zirvələrə çatır. Səhər saatlarında olan məlumata görə 1 dollar 190 rubla çatıb. Bunu banki.ru saytının monitoring məlumatları sübut edir. Rusiyada bir çox valyuta dəyişmə məntəqələrində valyuta bitib, boş olduğu üçün də aç olmur. Rusiya Mərkəzi Bankı isə mövcud vəziyyətə görə Moskva birjasını açmamağa qərar verib. Xatırladaq ki, Rusiyanın Mərkəzi Bankı yaxın 6 ay ərzində banklara əhaliyə valyuta satmağı qadağan edib. Həmçinin xarici valyutada hesabı olan ruslar yalnız 10 min dollardan çox olmayan məbləği çıxara bilər. Qalanını isə ancaq rubulla alacaq. Москва, 2022 год. Очередь, банкомат. 2 часа ночи.